Bismillahirrahmanirrahim. Bugünkü cəmiyyətimizdə fəsadın müxtəlif formalarına şahid oluruq. Yalan, ədalətsizlik, haram qazanc, mənəvi süstlük və ailə dəyərlərinin aşınması. Bu hallar bir millətin mənəvi köklərini sarsıdır. Amma Allah Quran-ı Kərimdə buyurur, bir qövm özünü dəyişmədikcə, Allah da onları dəyişməz. Bu o deməkdir ki, islah cəmiyyətin içindən, hər bir fərdin qəlbindən başlamalıdır. Fəsadın kökü qəlbdədirsə, düzəliş də qəlbdən doğmalıdır. İnsan doğru dəyərlərlə, dürüst niyyətlə, vicdan və imanla yaşasa, ətraf da dəyişər. Fəsadın qarşısını qanunla deyil, vicdanla almaq mümkündür. Qəlbində Allah qorxusu olan insan nə başqasına zülm edər, nə də haqqı tapdar. İslam bizə öyrədir ki, yaxşılığa çağırmaq və pislikdən çəkindirmək hər bir müminin borcudur. Amma bunu sərtliklə deyil, hikmətlə, mərhəmətlə, sözün gözəli ilə etmək lazımdır. Cəmiyyətin islahı ailədən başlayır. Valideyn övladına ədalət, sədaqət və mərhəmət öyrədərsə, gələcək nəsil düzələr. Bir ailə düzəlsə, bir məhəllə düzələr. Bir məhəllə düzəlsə, bir millət ucalır. Unutmayaq, hər birimiz cəmiyyətin aynasıyıq. Fəsadı başqasında axtarmaqdan öncə öz qəlbimizə baxaq. Əgər içimizdə nur yanırsa, qaranlıq heç vaxt qalmaz.